Fariz Mihqiyev təqdim edir. Ay sucayət azad etdi. Ləli zəri bizim oldu. O dağları bəzəməyə təzə təri bizim oldu. Olmamışıq nə lal nə kar. Dilə gəlib kiriyən tar. Nəğmə qoşan o bəstəkar xan tərtəri bizim ordu. Düşmən düşüb pərən pərən. Şad oldu mu ruhum görən? Yenə qurar ləzzət verən xeyri şəri bizim ordu. Sızqaları sel etdilər. Dikanlığı gül etdilər. Qədir bilən el etdilər Kəlbəcəri bizim ordu. Baxdı Ruslan Nalə aha. Ümid etdi tək Allaha, düşmənlərə verməz daha xoş günləri bizim ordu. Ay sücayət azad etdi, ləli zəri bizim ordu. O dağları bəzəməyə təzə təri bizim ordu.